Salam, Kanalçın gündəyə xəbərlərini izləyirsiniz. Bakı şəhərinin merəvəzi Eldar Əzizov yanına öz qadını gətirib. Parlamentin buraxılacağı nə qədər realdır? İlqar Məmmədova təzyiqlər yenidən başlanıb. Bugün bunlardan danışırıq. Gündəcə xəbərlərini də diqqətinizə çatdırırıq. Bizimlə qalın. Azərbaycan Xalq Cəbhəsi Partiyası fəalı Orxan Baxışlıya 7 il həbs istənildi. İsrailin müdafiə naziri Azərbaycana gəldi. Sakinlər öz deputatlarını tanıyırlarmı? Baş şəhər icra hakimiyyətinin birinci müavini başçı vəzifəsini əvəz edən Eldar Əzizov özünə kömək təyin edib. Belə ki, Eldar Əzizov Səbai rayon icra hakimiyyətinin ərazi idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Cəbrayılov Coşqun Adiloğlunu özünə köməkçi təyin edib. Xatırladaq ki, Eldar Əzizov Səbai rayon icra hakimiyyətinin başçısı olub. Sentyabrın 13-də günorta saatlarında özünü ərazi polisi kimi təqdim edən şəxs Real Partiyasının sədri İlqar Məmmədovun evinə zəng edib. Bu barədə Real Partiyasının sədri öz Facebook səhifəsində məlumat yayıb. Partiya sədri bildirib ki, məsələni araşdırmağa çalışacaq. İndicə evə gəldim. Dedilər ki, bugün saat təxminən 3-ə işləmiş, yəni BBC-yə verdiyim canlı müsahibədən sonra evə kimsə zəng edib özünü ərazi polisi kimi təqdim edibmiş. Araşdıracağam. Xatırladaq ki, avqustun 13-də Şəki Apellyasiya Məhkəməsində Real Partiyasının lideri İlqar Məmmədova 2 il sınaq müddətində şərti cəza verilib. Sentyabrın 13-də Bakı Ağır Cinayətlər Məhkəməsində qanunsuz narkotik dövriyyəsinin ittihamı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Orxan Baxışlının məhkəmə prosesi davam etdirilib. Dövlət ittihamçı Baxışlıya 7 il həbs istəyib. Məhkəmə nəzarətçiləri insanları məhkəmə zalına seçmə üsulu ilə buraxıblar. Jurnalistlər məhkəmə zalına buraxılmayıb. Siyasi fəalın anası Cəmalə Rəhimli müsahibəsində oğlunun siyasi sifarişlə həbs olunduğunu bildirib. Oğlum siyasi fəaliyyətinə görə uydurma ittihamla həbs edilib. Prokuror həddindən çox cəza istədi. Məhkəmədə oğlumun günahı sübut olunmayıb. Ümid edirəm ki, məhkəmə oğlumun günahsız olduğunu tanıyacaq və ədalətli qərar qəbul edəcək. Azərbaycanda səfərdə olan İsrailin müdafiə naziri Avigdor Liberman sentyabrın 13-də Azərbaycanın müdafiə naziri Zakir Həsənov və Fövqəladə Hallar naziri Kəmaləddin Heydarovla görüşüb. Sentyabrın 14-də isə Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevlə görüşüb. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatında deyilir ki, iki ölkənin müdafiə nazirlərinin görüşündə regional təhlükəsizlik, hərbi texniki sahələrdə əməkdaşlığın inkişafı, perspektivləri, müxtəlif ixtisaslı müəssisələrdə işçi qüvvələrinin təşkili və qarşılıqlı maraq göstərən məsələlər müzakirə olunub. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə, nazirlər iki dövlət arasında fövqəladə halların qarşısının alınması və nəticələrinin aradan qaldırılması sayəsində əməkdaşlığın inkişaf etdirilməsinin zəruriliyini vurğulayıb. Bu istiqamətdə gələcəkdə birgə təlimlərin keçirilməsinin əhəmiyyətini qeyd edib. Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyevlə Avigdor Libermanın görüşündə hərbi texniki və təhlükəsizlik sahələrində birgə fəaliyyətlərin uğurla həyata keçirildiyi vurğulanıb. Dövlət Sərhəd Xidmətinin məlumatına görə, müzakirələr zamanı regionda cərəyan edən hadisələr, sərhəd təhlükəsizliyinə olan çağırışlar və təhdidlər ətrafında fikir mübadiləsi aparılıb. Birgə əməkdaşlığın gələcək perspektivləri və istiqamətləri nəzərdən keçirilib. İkitərəfli əlaqələrin uğurla inkişaf etdirilməsi istiqamətində fəaliyyətlərin davam etdirilməsinin vacibliyi vurğulanıb. Deputatların iş mövsümü başlayıb. Bəzi deputatlar artıq fəaliyyət göstərməyə başlayıblar. Dünənki xəbər buraxılışımızda qeyd eləmişdik ki, deputat Fəzail Ağamalı deyib ki, prezidentin komandasında pis adamlar var. Siyasi ekspert Azər Rəşdoğlu bu barədə müsahibə verib. Ekspert düşünür ki, Fəzail Ağamalı qeyri-peşəkar şəxsləri nəzərdə tutur. Fəzail Ağamalının pis adam anlayışının nədən ibarət olduğunu mən bilmirəm. Mən bilmirəm o pis adam deyəndə nəyi nəzərdə tutur. Ola bilər o qeyri-peşəkarları nəzərdə tutur. Bəli, bugün Azərbaycan məmurları arasında qeyri-peşəkarlar kifayət qədərdir. Bu baxımdan dəfələrlə biz bəyan etmişik ki, Azərbaycan iqtisadiyyatını, siyasi sistemini, bu dərinləşən böhrandan və bizi gözləyən sosial kataklizmlərdən qutara bilmək üçün tamamilə yeni və islahatçı komanda lazımdır və hakimiyyət strukturları gəncləşdirilməlidir. Söhbət heç də məhz gənc olduğuna görə vəzifələrə çəkilməli deyirlər. İşləməyə bacaran, buna həvəsi olan və yeni layihələrlə və yeni təşəbbüslərlə çıxış edə bilən insanlar kadr siyasətində əsas önəmli fiqura çevirir.
Aktual olan məsələlərdən biri də bu yaxında parlamentin buraxılacağı mövzusudur. Siyasi ekspert Azər Rəşidoğlu hesab edir ki, bu məsələdə nə qədər aktuallıq varsa, bir o qədər də bunun baş verməsi zaman alacaq. Erkən prezident seçkilərindən sonra yeni parlament seçkilərinin keçirilməsi konstitusiyaya bir uyğundur və istər-istəməz ölkədə yaranmış situasiyada yeni parlament seçkilərini aktual edir. Ancaq mən güman eləmirəm ki, bu payızda və yaxud ilin sonuna dək seçkilər keçirilə bilsin. Çünki ən azı buna hazırlıq lazımdır bir xeyli. Buna bax, çatışmamazlığı ola bilər və nəzərə alsaq ki, hakimiyyət daxilində qruplaşmalar arasında maraqlar toqquşubdur və parlament seçkisi elə bir seçkidir ki, hər qruplaşma öz təmsilçisinin parlamentdə əhəlləşməsini istəyəcək. Bu baxımdan qarşı durma daha da güclənə bilər və vaxt çatışmazlığı, sehnot yaranır bilər. Bu baxımdan güman eləmirəm ki, belə tezliklə parlament seçkiləri keçirirsin. Ancaq mənim ehtimallarıma görə növbəti parlament seçkisi 2020-ci ildə keçirilməlidir. Ancaq yəqin ki, ertələnəcək. Güman edirəm ki, gələn ilin yazına doğru seçkilər keçiriləcək. Mövzunu davam etdiririk. Milli Məclisin deputatları öz vəzifələrinin öhdələrindən nə qədər gələ bilirlər? Ümumiyyətlə, əsl deputat necə olmalıdır? Paytaxt sakinlərindən soruşduq. Deputatınızı tanıyırsınızmı və yaxud da deputatınızdan razısınızmı? Maraqlı fikirlər səsləndirilib, izləyək. Deputat bütün insanların qayğına qalmalıdır. Hansı ərazidə o hansı rayona deputat seçilibsə, o rayon bütün əhalisi ilə təmasda olmalıdır. Onların fikrini öyrənməlidir. Avazlıq işləri görməlidir. Hansı harada nə çatmışsa onu düzəltməlidir. Klub tikilməlidir, klub tikməyə kömək eləməlidir. Yol çəkilməlidir, yolu çəkməlidir. Su çəkilməlidir, suyu çəkməlidir. Ümumiyyətlə, bu insanlar yerinə qalmalıdır. Hamının fikri bilməlidir. Kimin nə çatmamazdırsa ora kömək əlimiz atmalıdır. Onda bunu biz deputat etmişik ki, bütün insanların fikrin rəyin yerini tapdığın yerinə yetişdir. O dərəcə demirək ki, müəyyən qədər. Gücə çatdıq, işləri görsün. Həmin rayonda avazlıq işlərini əsas görsün. Bax, bizi bu maraqlandırır. İnsanların qayğısına qalsın. Sizcə əsl deputat necə olmalıdır? Əsl deputat necə olmalıdır? Hə də savadlı adam olmalıdır. Yəni bir şey danışırsa, yəni başı ağlı kəsməlidir də onun, yəni o mətləbdən. Yəni belə bir insan olmalıdır. Xalq üçün etməlidir. Xidmət etməlidir. İşi odur da, deputat nə üçündür? Yəni, birinci növbədə belə deyək, deputat nəcür olmalıdır? Başqa ölkələrin təcrübəsini, məsələn, belə deyək, bizdə bir problem varsa, onu bilməlidir ki, məsələn, tutaq ki, başqa ölkələrdə nəcürdür? Ondan hamısından yəni, xəbərdar olmalıdır, elə bir insan olmalıdır. Yoxsa... Siz öz deputatınızı tanıyırsınız mı? Mənim deputatım həyat yoldaşımdır. Siz deputatınızdan razısınız mı? Mən deputatımdan razıyam, bəli. Razı olun. Siz də əsl deputat necə olmalıdır? Bəncə birinci deputat xalqını fikirləşməlidir. Ən çox biraz elə deputatlar var ki, özdən çox ağırzad aparırlar, xalqla maraqlanmırlar. Xalqın arasına düşüb, xalqın vəziyyəti maraqlanmalıdırlar, məncə. Xalqı üçün deputat nə etməlidir? Xalqı üçün xalqı kim olmalıdır? Xalqı onları ən çox gedib maraqlanmalı ki, xalqı nə çox istəyir, nəyin dəyişməyi istəyir. Bəzi şeylər var, xalqı çox sıxır, onları aradan qaldırmalıdır birinci. Söz deputatınızı tanıyırsınız mı? Mən deputatdan heç maraqlanmamışam. Və verməlidir də. Çünki millət seçir deputatı ona görə ki, dərdi səri olanda öz deputatına desin. Məsələn, saylanda mən tanıram, əlaqə üçün deputatlar olub. O deputatlar ki, hələ xalq öz sözünü deməmiş, onlar kömək eləyiblər. Ən çox sevdiyim deputatlar biri Arur Həmzadədir. O bugün saylanda da, Neftçalada çox böyük işlər görüb. Və sürdürəm, bir daha alıqışlayıram. Deputat belə olmalıdır. Deputat, özür istəyirəm, deməlidir deputat kimsə ki, mən vəziyyətim belədir. Əlbəttə deputat ev tikməlidir, bina tikməlidir, körpü salmalıdır. Lakin hakimiyyətin qarşısında öz seçicilərin məsələsini qoyur ki,
Bütün rayonlarda bu problemler var. Ve o çıkmayalım, desteğe durur o işlere. Bütün Azerbaycan'da yeterince deputat var. Ekseriyeti kendine paşaya başta olmakla dedim, Arı Remzade gibi kişiler var ve onlar sizler ki Azerbaycan, müstakil Azerbaycanımızda deputatlar öz deputatı hüquqlarını bilsinler ve halka arkada dursunlar. Bir daha sizin kanala teşekkürümüzü bildiriyor göre ki bu mühim meseledir bu büyük koymuş ortalığa. Tek ki bütün deputatlarımız hamısı halka xidmət eləsin. Deputatın mən qabuluna girmək istəsəm, girə bilməyəcək. İndi adicə zavodun direktorun qabuluna da girmək olmur. Amma əvvəllər elə döyürdü. Bilmirəm, bax belə. Sağ olun. Millət vəkili də millətlərin yanında olmalıdır. Məncə millətin fikirləri necədir, bunları öyrənməli. Bu Milli Məclisdə buna əsasən də o fikirləri irəli sürməli, onları qərar qəbul etməlilər ümumiyyətcə. Məncə belə olmalıdır. Ancaq burada deputatlarımız heç birindən elə şey görməmiş. Aha. Bəs deputat seçiciləri üçün, xalq üçün nə etməlidir? Seçicilər üçün çalışmalıdır. Millətin vəkili millətin hüquqlarını qorumalıdır. Onlara qarşı, misal üçün, işsizlik yazdısa, işsizlik barəsində nəsə bir şey çıxartmalıdırlar. Ümumiyyətcə də belə. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah eyni saatda, eyni vaxtda görüşmək ümidi ilə. Bizi izləməyi unutmayın. Sağ olun, salamat qalın.